İlahi ver. Tamam ama. Telefonuna bak koyacaksın sen yani. Biraz sen koyarım. Derslerin tökülüp kaldı buraya. Elini değiş gel bura. Fezile ben değişimi bitiririm. Oturak derslerde bir yerde. Kara gelmişsin kızım. O sahma. Gel birinci ellerini lan kablo bulursan. Elə sevirəm ki bunun qoxusunu. Yaxşı, yaxşı sabunla əllərini qızım. Sən bilirsən, bu adamın əlim qurudumur, həm də qoxusu çox gözəldir. Nə sən bəyənmirsənsə, deməli əladır. Əslində bütün uşaqlar bunu bəyənir. Çünki sırf uşaqlar üçün hazırlanır. Tərkibi ziyansızdır, heç bir allergik reaksiya vermir. Hətta əlində qızartılar varsa, quruluq varsa onu da aradan qaldırır. Çünki bax görürsən üstündə yazılıb krem sabundur. Biz əslində adamın əlində çox gözəl iyi gəlir. Yəni adam yandı və həvəslə yiyir uşaqdır. Yəni geçən köpüklənir. Bunu həm də sən bədən geli kimi istifadə edə bilərsən. Necə əlini yudursa mən də həvəsə düşünürəm. Sabunum əllərimizi. Gedək dərslərimizi oxuyaq. Ama birinci əlini dəyir, sonra yaxşı.